الله الله العلي العظيم. فلما أتاها نودي من شاطئ الوادي الأيمن في البقعة المباركة من الشجرة أن يا موسى إني أنا الله رب العالمين. Allah Taala indi bu ayədə, bu oxuduğumuz ayədə bəyan edir ki, fələmmə ataha nudiyə min şatil vadil əymən. Elə ki, Həzrət Musa gəldi, yaxınlaşdı o atəşə, o atəşin yaxınlığından, onun kənarından və bəyan olunur ki, min şatil vadil əymən, sağ tərəfində filbuq ətil mübarəkə. Və Allah Taala həmin o məkanı da bərəkətli bir məkan adlandırıb. Deyir, Həzrət Musa elə ki, gəldi, yetişdi o atəşin yanına və o sağ tərəfindən, o vadidən və özü də xeyirli və bərəkətli olan torpaqdan, məkandan ona səda gəldi. Səda da Allah Taala bəyan eləyir ki, minəş şəcərəti, ağacdan səsləndi. Səs o bərəkətli, mübarək olan, məkanda yerləşən ağacdan Allah Taalanın səsi və nidası gəldi ki, Ən ya Musa, ey Musa, inni ən Allahu Rəbbul aləmin. Həqiqətən də mən bütün aləmlərin Rəbbi olan Allaham. Həzrət Musa bu cürnə, bu məqamda ağacdan bu səsi, nidanı eşitdi və Allah Taala hədislərdə bəyan olunur ki, Həzrət Musa Allah Taala'dan sübut istedi. Allah Taala dəlil və nişan da göstərdi Həzrət Musa'ya. Amma o ki, bu ayədən yazan indi surətdə istifadə olunur. Həzrət Musa ki, Tur dağına qalxandan sonra Allah Taala bəyan edir ki, bu mübarək məkandan, məkanda olan ağacdan Allah Taala səsləndi və Allahın səsi gəldi və Allah Taala onun vasitəsi ilə Həzrət Musa'ya vəhi nazil edildi və söhbət edildi. Ayələrə biz diqqət edəndə Allah Taala müxtəlif yollarla öz insanları və bəndələri ilə söhbət edib. Bəzən vəhi vasitəsi ilə, vəhi də insanların qəlbinə ilham eləmək nümunəsini Həzrət Musa'nın anasında elə bu surədə əvvəllərdə 7-ci ayədə oxudu ki, Allah Taala vəhi edir, yəni ilham elədi. Bəzi halda Allah Taala pərdə arxasından söhbət eləyir öz bəndələri ilə. Bəzi halda mələk yollayır və mələkin vasitəsi ilə öz sözünü bəndələrinə çatdırıb ki, nümunəsi Şura surəsinin 51-ci ayəsində Allah Taala buyurdu ki, Və mə kanı li bəşəri ən yükəllimuhumullah illa vəhyən ov min vərai hicabin ov yursilə rəsulən. Heç kimin bu cür Allah Taala ilə ünsiyyətdə olması mümkündür. Məgər vəhiy vasitəsilə, məgər Allah Taala insanın qəlbinə ilham eləyə, vəhiy eləyə, yaxud da ki, min vərai hicabin, və yaxud da ki, pərdə arxasından Allah Taala söhbət eləyə, və yaxud da mələk yollayə, o yursilə rəsulən, mələk yollayə və mələkin vasitəsilə Allah Taala öz sözünü istədiyi insana çatdıra. Ki, bu ayədə də Allah Taala pərdə arxasından olan növünü bəyan edir ki, biz Həzrət Musa ilə danışdıq, Həzrət Musa ilə söhbətləşdik, amma necə imminə şəcərəti, pərdə arxasında, yəni ağacın vasitəsi ilə. Diqqət olunmalı mətləb bu ayədə ilk növbədə budur ki, Allah Taala bəyan edir filbuq ətili mübarəkə. Bu cümlədən istifadə olunur ki, bəzi məkanlar, bəzi yerlər var ki, həqiqətən də bərəkətli və mübarəkdir Allah Taala. Torpaq da olsa bəzi məkanlar, amma Allah Taala deyir, xeyirli və bərəkətlidir. Xeyir. Müəyyən amillər nəticəsində xeyir və bərəkət tapır və xeyirli və bərəkətli olur ki, bu məkan da Allah Taalanın səsləndiyi üçün o məkandan və o ağacın vasitəsi ilə Allah Taala o məkanı deyir, bu məkan müqəddəs bir məkandır. Ki, Allah Taala təcəlli eləyir o məkanda. Allahın o təcəllisinin sayəsində o məkan, görürsən ki, bərəkət tapdı, o məkan oldu şərafətli. Bəzi halda bu cürünədir. Müəyyən bu əməllərin nəticəsində, müəyyən amillərin nəticəsində torpaq da olsa, daş da olsa, amma görürsün ki, şərafətlənir, müəyyən amil nəticəsində şərafətləndi ki, bu Tur Sinadır, torpaqdır,
Bu da obusu məkanlarla heç bir fərqləri yoxdur. Amma çün Allah Taala burada təcəlli elədi Həzrəti Musa üçün və bu məkanda Həzrəti Musa ilə həm söhbət oldu və bu məkanda Allahın səsi səsləndi, Həzrəti Musaya vəhi nazil oldu. Allah Taala bəyan edir ki, bu məkan müqəddəsdir. Başqa bir ayədə bu məkan haqqında Həzrəti Musa deyir ki, fəxlə nəlek innəkə bilvadil müqəddəsi tuva. Deyir, sən artıq əyəqqabıları və əyağında olan nəleyini də çatmalısan. Artıq bu müqəddəs bir məkana sən qədəm qoymuşsan. Yəni, müqəddəs məkana ki, qədəm qoymuşsan, artıq bunun hörməti, ehtiramı vardır və özünə məxsus bir ehtiramla sən bu məkana daxil olmalısan və bu məkanı təzim eləməlisən. Əyəqqabı və əyağından çatmaq vasitəsi ilə bu məkana təzim eləməlisən. Bəzi hallardır. Bu cürünür. Hər halda buna diqqətimiz yönəlməlidir ki, Allah Taalanın hikməti budur. Müəyyən əməllər nəticəsində, bəzi halda müəyyən insanların dəfin olmasını sayəsində görsən ki, məkandır, amma qədasət tapıb. O, insanın sayəsində, o insanın bərəkətinə, vücudunun sayəsində görsən ki, qədasətli olur. Hər halda, bəzi məkanlar maddi olsa da belə, amma mənəvi təcəllinin nəticəsində qədasət tapır, müqəddəsləşir və onun ehtiramı hamiyə vacib olur. Digər bir mətləb ki, bu məsələyə də diqqətimizi yönəltmək yaxşı olardı. O da budur ki, Həzrəti Musa Peyğəmbər Tur-i Sinaya odun və alov dalı ilə getdi. Niyyəti bu idi ki, orada yanan və gördüyü atəşdən gətirsin, uşaqlar qızışsın. Diqqətimiz bu istiqamətə yönəlməlidir ki, Allah Taala bəzən istədiyi hədəfə insanların düşüncəsini, fikrini yönəldir. Allah bir şeyi iradə eləsə, bir şeyi nəzərə alsa, bir şeyi həyatı keçirmək istəsə, insanların fikirlərində də, insanların düşüncələrində də, baxışlarında belə görürsən ki, Allah Taala dəyişikliklər yaradır və dəyişiklikləri o istiqamətə yönəldir. Allah Taalanın istəyi bu idi, Allah Taalanın hədəfi budur ki, Həzrəti Musanı Peyğəmbər eləsin və Peyğəmbərliyi məqamını onu nail eləsin. Həzrəti Musa tam başqa bir niyyətlə o dağa qalxır, amma Allah Taalanın hədəfi isə budur ki, o Peyğəmbərliyi məqamını və o risalət ona həvalə olunmalıdır. Bəzi halda insan öz hesabı kitabı ilə müəyyən bir nəticəni öz nəzərində alır ki, mən o nəticəyə gedib çatmalıyam və onu ümid bəsləyir. Amma Həzrət Əli əleyhissalatu vesselam buyurdu ki, sən ümid bəsləmədiyi və daha çox ümid var ol ki, mən. Çünki hər bir şey Allah Taalanın əlindədir. Allah Taala əgər iradə eləsə, Allah Taala istəsə, sənin ağlına gəlməyən belə həyatı keçə bilər. Sənin ümid bəsləmədiyin belə mümkündür ki, həyatı keçsin. Və dalıcan Həzrəti Əli əleyhissalatu vesselam məhz bu ayəyə istinad edir ki, Həzrəti Musa ümidi yox idi Peyğəmbərliyi məqamına gedib çatır. Ağlına belə gəlmirdi ki, mən Peyğəmbər olacaqam. Niyyəti bu idi ki, getsin, atəş gətirsin və qızışsınlar o atəşin ətrafında. Amma Allah Taalanın istədiyi bu idi ki, o Peyğəmbərliyi məqamına çatsın. Niyyət, düşüncə tamamilə başqa, insan özü tamamilə başqa bir şey düşünür. Tamamilə başqa bir hədəf dalıcan hərəkət edir, amma Allah Taalanın hədəfi, Allah Taalanın iradəsi isə tamamilə başqadır və Allah Taalanın istədiyi də olur. Odur ki, insan öz ümid bəslədiyindən daha çox Allahın yanındakinə daha çox ümid var olmalıdır. Allah Taalanın istəklərinə daha çox ümidini bəsləməlidir ki, biz indi hərəkət edirik, öz düşündüyümüz həddində insan hərəkət edir və hərəkət eləməlidir. Amma ümidi öz bildiyi və öz hərəkət elədiyi və öz ətrafında olan əməllər, hərəkətlər yox, ondan daha çox ümidini Allah Taalaya, Allah Taalanın iradəsinə, Allah Taalanın yanında olanlara insan daha çox ümid var olmalıdır. Biz sadəcə öz vəzifəmizə əməl edirik. Həqiqətən də dünyada hakim və hökmranlıq eləyən varlıq yeganə güc Allah Taaladır. Dəfələrlə bunu Allah Taala bu Qəsəs surəsində əvvəldən ta bugünkü oxuduğumuz ayəyəcə, gözəmiz ola, hey işarələr eləyir, hey bunu sanki insanlara təlqin eləmək istəyir. İnsan bilə ki, insan tamamilə mümkündür başqa istiqamətə hərəkət eləyə, yol gedir,
hərəkət edir, amma Allah Taala'nın hədəfi isə tamamilə başqadır. Fikirlər, düşüncələr tamamilə başqa. Bilməlidir ki, həqiqətən də insanların qəlbi, düşüncələr, iradələr hamısı Allah Taala'nın əlindədir. Əgər Allah istəsə, onu istədiyi istiqamətə də yönəldə bilər. Allah Taala'dan istəyir inşallah, Allah Taala bizi İslam din mağarifindən uzaq salmasın inşallah.